Maşallah, barakallah, satılır. Ha, qoç satırıq, Allah bərəkət versin. Gəl, gəl, qoçu gəl. Ha, bu qoçu satırıq inşallah. Qəşən aktiv qoçdur. Rəngi yerində. Belə çölə çıxıb, örüşə çıxıb, belə rəngi açılıb. Bütün qırmızı heyvandır. Sentyabrda 2 yaş olmuşdu bunun. Maşallah, hündür. Qəşən qoçdur. Qəşən quzular düşüb bundan, maşallah. Qoçu, qoçu, gəl, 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 gəl. Gəl, bu tərəfə çək onu. Maşallah. Hündür, uzun qoçdur. Onu bu tərəfə elə, gəlsin. Mənə görüb şey eləmir, sənə tanıyır. Gəl, gəl, qoçu, gəl. Gəl, gəl, gəl. Maşallah. Tünd, rəngi tünddir. Bu biraz açılıb hələ, bu çölə çıxıb, ona görə açılıb. Hündürdür, maşallah. Qoçu, gəl. Eyni maşallah quyruqlu qoçdur, qıpqırmızı. Qəşəng damazlıqdır. Qəşəng də quzular düşüb bundan maşallah. Birinci dəfə deyib, birinci ildir bundan quzu aldım. Kim alsa Allah xeyir versin. Əsl damazlıq qoçdur.